biz minət ticarət mərkəzində çalışırıq. Biz Dağıstan tərəfdə, Çeçenistan tərəfdə işləyən şoförlər. Harca 200-300 nəfər şoförlər. O neçə illərdə bu yolu işləyən adamlar. Bizə tam orada gömrükdə problemlər yaradı. Yəni şərait yaradılmır ki, biz Türkiyədən gətirdiyimiz malı ixrac edək xarici, yəni Rusiya ölkəsinə. Bizə heç cür imkan vermirlər. Yəni orada Allah verdi gömrük rəisliyi elə bir şərait qurub ki, özünə məxsus olan adamları buraxır, özünə məxsus olan əşyaları buraxır. Mən orada elə bir şərait yaradı ki, orada qəlyan, siqaret, obisi, bubarisi, hamısı özünə məxsus olan şeylər gedir. Biz pasajirlə gəlirik. Gəlir burada xarici vətəndaş, gəlir ölkədən ixrac edir malardır. Kimsə evinə qab, kimsə evinə paltar, kimsə evinə. Biz də çörəyə çıxmış şoförlərik. 5 madon madı aləmizə uşağımıza çörəyə çıxmış adamlarıq. Gedirik bizi 10 gün, 15 gün saxlayırlar, gah buraxırlar, gətmirlər. Dəfələrlə bura şikayətə də gətirmişik, baxılacaq, baxılacaq. Heç bir bəhrəsini görmürük. Gedirik orada gömrük işçiləri var. Bir də adamda elə suallar verir, elə cavab verirlər ki, deyir məsələn, Allah verdi müəllim bizə elə bir pis üzr istəyirəm ifadəmə görə. Elə bir söhüşlər verib ki, biz sizi buraxa bilmirik. İndi bunların yazılmamış qanunlar nə işdir konkret? Yəni elə bir, biz başa düşmürük, bir Azərbaycan vətəndaşı kimi bizə konkret zülüm olunur. Yəni qabağımıza bir çıxan insan kimi söz deyil, elə bir şey, reket belə bir, reket. Bax qardaş, reket, zülüm, bax zülüm. Biz gözü kör ola-ola susqalarla gedirik, yol gəlirik. Yorurlar bizi, dəhşət dərəcədə incidirlər bizi. Bizim şikayətimizə baxan yoxdur. Bu özü dövlət başçısı buyurub ki, vətəndaşa xidmət eləmədi, gömrük məmuru. Gömrük məmuru, ancaq vətəndaşa elə bir zülüm eləyir ki, and olsun Allahın birliyində, Allah götürməz bu zülüm. Qusar rayon gömrük məntəqəsindən, Sabır keçid məntəqəsindən gedib gələn adamlar. Biz nəsyanlıq eləyirik ki, biz gedirik oradan 10 nəfər, 15 nəfər gətiririk, burada ticarət alır, mal alır, aparır. Bunun nəyi pisdir? Bunun şoförü işləyir, bunun bazarı işləyir, bunun fəhləsi işləyir, bunun arabası işləyir. Hamısı gəlir burada. Nə ziyanı var ki? Mən bu ölkəni çörəyini yeyə bilmirəmsə, mən nə edəməliyəm? Dərdimizi kimə deyək? Gəlirik bura, bizə elə ağzımızı yerə verirlər, yola verirlər, çıxır gedir. 304 nəfər bazarda bu yolu işləyən adamlar. Bu 2 gündə biz işimizi apara bilmirsək, çörəyi apara bilmirsək, yaxşı, gəlsin versin mənə çörəyi, oturmayayım da. Mən hökumətdən çörək istəmirəm ki, mən öz əlimin zəhmətində çörəyimi istəyirəm. Halal zəhmətimlə mənə imkan verilmir bu 2 gündə. Mən evimə qazanc gətirirəm. Nəyin kimi mən? Mənim kimi yüzlərdə elə şoförlər var. Mən səhərə əskər böyüdürəm. 4 dənə əskər böyüdürəm. Mən ona nə verim? Nətər böyüdüm? Necə yedizdirəm? Millətə zülüm, konkret zülümdür. Xalqa zülümdür. Yəni Allah verdi konkret bu 2 gündə. Lütfiliyə gündüzdən doldurur sigareti, qəlyanı, gecə tapbatara Rusa, tapbatara Repkovina Rusa gedir. Yaxşı, mənim 4 paketim buna problem yaradırsa, niyə bu qəlyan problem yaratmır buna? Və hökumət hara baxır, burada oturan komitə sədri hara baxır, mənə deyir problemi deyirəm, mənə reçet qoyur, deyir komitə belə görsəz verir. Komitəyə gəlirəm, komitə deyir narahat olmayın, işlə baxılacaq, baxılmır. Niyə mən hər dəqiqə işimi gözümü atıb gəlməliyim bura? Bu 2 gündə 200-300 nəfərdir, 10 nəfər seçmişik içimizdən ki, gedək ora, yəni başqa cür hökumət başa düşməsin ki, biz gəlmişik bura sadəcə qarşı dərdimizi demək, bizim dərdimizə baxılsın. Hökumət baxmalıdır, hökumətin borcudur. Əgər bu 2 gündə mən vətəndaş yoxamsa, bu hökumət də yoxdur. Əgər bu 2 gündə mən vətəndaşın problemi həll olunmursa, onda bu hökumət demək olar ki, bu milləti yaddan çıxardı da unudub.